Salam, hər vaxtınız xeyir olsun. Ölkədə və dünyada bu saata olan ən vacib xəbərləri təqdim edirik. Studiyada Zərin Tac Mayıs qızıdır. Avropa İttifaqı ölkələrinin xarici işlər nazirləri bugün Brüsseldə Azərbaycan və Ermənistan arasında sülh danışıqlarını müzakirə edəcəklər. Misiyaz Xarici Kivə istinadən xəbər verir ki, bu barədə jurnalistlərə müsahibəsi zamanı Avropa İttifaqının yüksək rütbəli rəsmisi məlumat verib. Diplomat bildirib ki, Avropa İttifaqı Ermənistandakı müşahidə missiyasını genişləndirə bilər. Onun sözlərinə görə təşkilat Ermənistanın dayanıqlığını gücləndirmək, o cümlədən təhlükəsizlik sahəsində ona necə dəstək olmağı müzakirə edir. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin kompüter insidentlərinə qarşı mübarizə mərkəzi dövlət qurumlarının adından kiberdələduzluq halları ilə bağlı xəbərdarlıq edib. Missiyazın məlumatına görə xəbərdarlıqda deyilir ki, dələduzlar müxtəlif saytlar yaradıb. Belə ki, kommunal xidmətlərin və yaxud cərimələrin xüsusi endirimlər və bonuslarla ödənilməsi adı altında yaradılan sosial şəbəkələr vasitəsilə reklam olunaraq vətəndaşların marağını cəlb edən belə saytlar vətəndaşları aldatmaqla onları saxta ödəniş səhifələrinə yönləndirir və kart məlumatlarını ələ keçirərək vəsaitlərini uğurluyor. Belə kiberdələduzluq halları tərəfimizdən araşdırılmaqla və ölkə üzrə bloklanaraq vətəndaşların dələduzların qurbanına çevrilməsinin qarşısının alınması üzərində aktiv işlənilməklə yanaşı, hər gün yenilənən saxta səhifələrlə mübarizədə vətəndaşları ayıq olmağa, media nümayəndələrini isə vətəndaşları belə dələduzluq halları ilə bağlı maarifləndirmədə köməklik göstərməyə çağırırıq. Vətəndaşlara reklam olunan kampaniyalara qarşı həssas davranmaq, alınan məlumatları dəqiqləşdirməyi və yalnız rəsmi səhifələrə etibar etməyi tövsiyə edirik deyə açıqlamada qeyd olunub. Fransa tərəfindən Ermənistana hücum xarakterli bastion zirehli avtomobillərinin göndərilməsini qətiyyətlə pisləyirik. Misiyaz xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Fransanın Ermənistana hərbi texnika göndərməsi ilə bağlı suala cavabında deyib. Qeyd olunub ki, sözü gedən hərbi texnikanın ötürülməsi Azərbaycan ərazilərinin bir hissəsini 30 ilə yaxın işğal altında saxlayan, hazırda da təcavüzkar siyasətdən və ritorikadan əl çəkməyən Ermənistanın hərbi potensialını gücləndirməyə və bölgədə destruktiv fəaliyyətinə xidmət edəcək. Fransanın Azərbaycana qarşı apardığı qarayaxma kampaniyası və bölgədəki destruktiv fəaliyyəti fonunda Ermənistanın hərbiləşmə siyasətinə xidmət edən bu addımları Fransanın bölgədə yanlış maraqlardan çıxış etdiyini göstərir. Ermənistan və Fransa bölgədə silahlanmaya və hərbiləşmə siyasətinə son qoymalı, regionda sülh və əməkdaşlığın alternativinin olmadığını nəhayət anlamalıdırlar. Beynəlxalq ictimaiyyəti öz təcavüzkar siyasəti və əməlləri ilə tanınan Ermənistanı silahlandırmaqdan, buna şərait yaratmaqdan çəkinməyə, regionda sülh və firavanlığın bərqərar olunmasının qarşısını alan belə qeyri-legitim fəaliyyətin dayandırmağa və pisləməyə çağırırıq deyə açıqlamada vurgulanır. Cənubi Karolina senatoru Tim Scott Amerika Birləşmiş Ştatları prezidentliyi uğrunda mübarizədən geri çəkilib. Report xəbər verir ki, bu barədə Fox News telekanalında bildirilib. Mənə aydın oldu ki, indi mənim vaxtım deyil. Bugündən prezident seçkiləri ilə bağlı təşviqat kampaniyamı dayandırmaq qərarına gəldim. Düşünürəm ki, onlar indi yox deyirlər, deyə o bildirib. Scott may ayında prezidentlik yarışına qatılıb. Respublikaçıların prezidentliyə namizədliyi uğrunda mübarizədə favorit Amerikanın əvvəlki lideri Donald Trumpdır. Onun rəqibləri arasında Florida qubernatoru Ron DeSantis, Birləşmiş Ştatların BMT-dəki keçmiş daimi nümayəndəsi Nikki Haley və iş adamı Vivek Ramaswamy də var. Qeyd edək ki, ABŞ-da növbəti prezident seçkiləri 2024-cü ilin noyabrında keçiriləcək. Bizim müharibə üçün bir cədvəlimiz yoxdur. Əsirlər azad olunana qədər davam edəcəyik. Misiyaz Xarici Kivə istinadən xəbər verir ki, bu sözləri İsrailin müdafiə naziri Yoav Galant Həmasın saxladığı əsirlərin ailələri ilə görüşü zamanı deyib. O, Həması uzun illərdir tanıdığını və hərbi təzyiq etməklə mübarizə apara biləcəklərini qeyd edib. Müharibədə hüquq mühafizə orqanları yalnız iki şeylə maraqlanır. Həmasın məğlubiyyəti və əsirlərin geri qaytarılması. Əsirləri hər vasitə ilə xilas etməkdə qərarlıyıq. Bu razılaşma və ya əməliyyatla ola biləcək deyə Qalant vurgulayıb. Türkiyədə 117 tələbə qidadan zəhərlənib. Report Haber Global telekanalına istinadən xəbər verir ki, hadisə Isparta Süleyman Dəmirəl Universitetinin Şərq kampusunda yerləşən Kredit Yurdular Təşkilatına bağlı Bədüzzaman Səid Nursi qız yataqxanasında baş verib. Belə ki, şam yeməyindən sonra 117 tələbə ürək bulanması, qarın ağrısı və ishal kimi şikayətlərlə xəstəxanalara yerləşdirilib. Xəstəxanalara müraciət edən tələbələrin hamısı təcili yardım şöbələrində müalicə olunub və ambulator müalicəyə göndərilib. Faktla bağlı araşdırma aparılır.
İnzibati vəzifələrin A növünə aid olan vəzifə qrupları üzrə dövlət qulluğuna qəbul üçün noyabrın 12-sində keçirilən test imtihanından müvəffəqiyyətlə keçən saat 10:00-dan 24 noyabr saat 18:00-dək demin müvafiq linkinə daxil olaraq müraciət formasını doldurmalıdır. Bu barədə Dövlət İmtihan Mərkəzi məlumat yayıb. Qeyd edilib ki, namizədin təqdim etdiyi məlumatların düzgünlüyünün yoxlanılması məqsədilə aşağıdakı sənədlərin skan edilmiş surətləri formaya əlavə edilir. Ali təhsil haqqında sənədin surəti, əmək kitabçasının surəti, ad soyadında hər hansı dəyişiklik olunan şəxslər müvafiq halı təsdiq edən sənədin surətini. Noyabrın 16-sından ümumi təhsil məktəblərində 2023-2024-cü tədris ilinin 5 günlük payız tətili başlayır. Elm və Təhsil Nazirliyindən bildirilib ki, payız tətili noyabrın 16-sından 20-sinə dək olan dövrü əhatə edəcək. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 24 fevral tarixli 66 nömrəli qərarı ilə təsdiq edilmiş ümumi təhsil müəssisələrində tədris ilinin müddətinin təsdiq edilməsi haqqında qanuna əsasən məktəblərdə payız tətilinin günləri 16-20 noyabr 5 gün olmaqla əhatə edir deyə nazirlik qeyd edib. Belə, sizinlə mən idim Zərintac Mayıs qızı. Bu saata olan ən vacib xəbərləri təqdim etdik. Sağ olun.